İnanırsınız ki o kadar üzülürüm ben sizin oğlunuzun o ölmeyene yazdığını. Bir oğlum var idi dünyasında. Birinci alemden. Ha? Birinci alemden bir oğlum var idi. İkinci hayat kurmuş hemen. İkinci aile hayatım var. Mənim. Onda uşağınız var? Hayır yoktur. 6 yıldır geçmişim yok. Yaxındır bir kadın. O da 22 yaşında. İndi yaxşı, bu ikinci yoldaşınızla bir yerde yaşıyorsunuz. Yaxşı, yaxşı. İnşallah ki Allah onu mənə yetirdi. Ne sənə sahibidir? Müəllim işləyirdi. Ne müəllim? Riyazət müəllimi. Onda ailəsi olub. Bəli, onun ailəsi olub. Uşağı var. Dəyişik. Bəli, uşaqlar var. Uşaqlar çox yaxşıdır. Onda görüşüb elirsəm, ya qoymursan kişini getmir. Yox, estağfurullah. Yox, soruşa bilərsiniz. Kimdən siz soruşa bilərsiniz. Problem yoxdur. Nəvələri, uşaqları hamısı mənim. Yaxşıdır. Aa, görürsünüz ki siz artık o varlığı. Nəvələrinə də soruşa bilərsiniz. Mən necə nəvələrinə baxıram, oğluna gəlmən. Baxma da oğlunuzun qoxusunu onlardan alır. Mən oğlumu itirmişəm. Onların oğlum qoxusunu onlardan alıram da. Bu kişinin həyat yoldaşı rəhmətə gedib, yox sağdır? Yox, rəhmətə gedibdi. Onun yoldaşı rəhmətə gedəndən il yarım sonra siz də mənim başı üzrə hesab edin məni. İsmailiyə gəldi, İsmail də məni bəyəndi. Onun uşaqlarına siz baxmısınız? Yox, mən baxmamışam. Onun uşaqları ailə qurub. Hı-hı. Hamısı evlidir, ailəlidir. Böyük olsa, o vaxtda yoldaşı öləndə uşaqlar böyük idi. Bəli, ailəlidir, bəli. İndi gələndə biz qarşılamıram da, yəni hörmət edirəm nəvələrinə, uşaqlarına. Yəni, mən bura çıxmama biraz, elə çıxma, ayıbdır, amma mən biraz problemliyəm də, biraz problemliyəm.